14 hərbiçi şəhid olubdu. Həmin o əxlaqsız televiziyalarda vur çatlasındır. Nə qədər tərbiyəsizlik olar, nə qədər əxlaqsızlıq, nə qədər mənəviyyatsızlıq olar. Bu sözleri Kanal 13'e müsahibəsi zamanı təhlükəsizlik üzrə ekspert Ərəstun Orucu deyib, belə uyğun olmayan hərəkətlərin cəmiyyəti qıcıqlandırdığını deyən ekspert onu da əlavə edib ki, bu hadisənin təsadüf olmadığına inanmasına bir səbəb də məhz qəza günü televiziyalarda baş verənlərlə bağlıdır. 14 hərbiçi şəhid olubdu, həmin o əxlaqsız televiziyalarda vur çatlasındır. Nə qədər tərbiyəsizlik olar, nə qədər əxlaqsızlıq, nə qədər mənəviyyatsızlıq olar. Bu ölkə 3000 şəhid verdi də, bu pozğun zümrə ağlı başına gəlmədi ki, belə şeylərlə bu cəmiyyəti qıcıqlandırmaq lazım deyil. Niyə belə eləyirsiniz? Niyə insanlara hörmətsizlik edirsiniz? Bunlar vətən mücahidləridir, bunlar şəhidlərdir. Ona görə də mən belə qəzanın təsadüf olmasına inanmamaq haqqını özümdə saxlayıram. Və dediyim səbəblərdən burada bir neçə səbəb sadaladım. Açıqlama ilə bağlı, münasibətlə bağlı, həmin o televiziyadakı zurna balabanla bağlı, cəmaatın deyəndə mən xalqımı nəzərdə tuturam. Baxın, Azərbaycan xalqı bu şəhid məsələsində necə həssas reaksiya verir. Xüsusən torpaqlar işğaldan azad olunandan sonra, ondan əvvəl də belə olubdur. Bax, bu telekanallar kimə işləyir? Kimin məqsədinə xidmət göstərir? Əgər bugün oğurlanmış profildən bu məsələ müzakirədə olduğu halda, gündəmdə olduğu halda Oktay Gülalıyevin taxta ölüm xəbərini ortaya atırlarsa, mən niyə bu məsələyə şübhə ilə yanaşmayayım? Niyə? Nəyə görə? Mən şübhə ilə yanaşıram.